Bu il ürək açan hələ ki heç də olmadı. 2023-ün ilk oğurluğu qeydə alınır. Siz bir dənə qaqaşın rahatlığına baxın. Bu nə rahatlıqdır? Bu nə özgüvəndir? Adam elə bir cibin pulu ilə telefon almağa gəlib. Hələ bir də qayıdır ki, qardaş bir dənə kabro ver də ordan. Hadisə baş verib 31-dən 1-ə keçən gecə saat 04:27-də. Mən bunu yeni ilin ilk oğurluq hadisəsi kimi qeyd alıram. Yox, daha tez oğurluq hadisəsi baş veribsə, xahiş edirəm bizə göndərin, biz bunu işıqlandıraraq. Biz ədalətli adamlaraq heç bir oğrunun çöldə qalmasını istəmirik. Bax, nə qədər ki belə iş elanları öz sahiblərini tapmayacaq. Belə oğruluqlar davam edəcək. Deyər məaşı 1000 manatdan aşağı olmayan iş olsun, yüngül bir iş olsun və imkan varsa gün ortadan sonra başlasın. Səhrlər dura bilmirəm. Əsas odur ki, dürüstdür. Gəlib mən bu komandada işləmək istəyirəm. Canım iş yoldaşlarım yalanını atmır. Deyər dura bilmirəm səhr. Neyindir səhr durmağı? Səhr duranda da belə şeylərlə rastlaşırıq. Baxım, nə baxım, amma siz azər bələdiyyəsi baxsın. Yenə yəni, bu işə baxan yoxdur. Va bax, bir ağbırdlıqdır. Va yolun ortasına çıxıb arxada da yaşayışıırdı. Tap bax, bax. Hindistanın əyalətlərinə oxşur. Zizibil üfunət xəstəliyi. Hindistandan söz düşmüşkən, Hindistan, İran və Ermənistan Azərbaycanın qarşı üçlər ittifaqı yaratmaq müzakirəsi aparır. Ermənistanla İranı başa düşdürür. Sənə nə olub ay Hindistan? Gözündən gəlsin baxdığımız kinoların aldığımız kasetlər. Biz odiminin kinolarının dialoqlarını ən az sizin qədər əzbər bilirik. Nə olduysa, bananla boğaz kəsən kinolardan sonra oldu. Başları qaşdır olar. Bunlar kimə qarşı birləşdiklərini bilmirlər. Hal-hazırda Laçin koridorunda davam edən aksiyanın xəbəriniz var yəqin ki. Orda dönerxana açmış millətə qarşı nə deyib birləşəcəksən? Canım var bayram. Azərbaycan. Torpağa canım var. Canım var bayram. Bizdə nə desən gözləməyə olar. Bir həftə 6 mayk üstü çayxana obyekt açacaqlar. Etiraz edərkən qazanan bir xalq düşünsən, sən onu qarşı 3 ölkə birləşsən belə xeyir yoxdur. Buların dəstəklədiyi Ermənistan yenil günün uşaqda baba ilə atış təlimi keçir. Bizdə uşaqda babanın yolunun ortasında döyülür. Biz sizə özümüz əl vurmaraq belə məsələlərdə qırağda qalmırsızsa, onda salacaq üstövə plusları. Sizin milyard əhaliniz ola bilər. Bizim də sonsuz sayda plusumuz və təcrübəsiz sürücümüz var. Nəvizə maşın olmuşdan buna da baxın. Yolun ortasında qadın qapını açıb özünü atacaqmış kimi dayanıb. Birincisi bunu çəkən adam niyə maşının yanına verib, maraqlanmır ordan da baş verir. Bəlkə o qadın ölümlə hədələnilir, bəlkə zorla qaçırılır. Bunu video çəkənçi müdaxilə etdi də məsələ, nədən qorxursan? Qorxu pis bir şey deyil, amma baxır indi hardadır. Kiminsa haqqını girməkdən qorxmaq yaxşıdır. Haqqı tapdanan adamı qorumaqdan qorxmaq nöqsandır.